Salam kanalımızın izləyiciləri, əziz müştərilərimiz, bu günləri sizə Xiraban Park yaşayış kompleksində, sarayda yeni bir gözəl mənzilimizdən tanış edəcəm. Hal-hazırda bizim mənzilimizin qonaq otağıdır. Əziz müştərilərimiz, mənzilimizin qazı, qoşa lifti daimidir. Bir dənə kupçamız yoxdur, mənzilimizin kupça da inşallah yaxın vaxtlarda veriləcək. Sarayın əsas yoluna baxır, bir dənə göstər zəhmət olmasa görünsün. Evimizin içərisindən əziz müştərilərimiz Masazır Duz Gölü görsənir. Yer əladır. Binamızda Araz Market yerləşir. Əziz müştərilərimiz, bura mətbəximizdir. İstəsəz şüşəli eləyə bilərsiniz, studiya mətbəxdir. Ayrıda bilərsiniz, yəni bu öz işinizdir. Amma belə də pis görsənmir, belə də yaxşı. Deməli, əziz müştərilər, bu girişimizdir. Giriş qapısı dəyişilib, seyf qapı qoyulub. Mənzilimizin yeri metladı və altı istifa olan təchiz olur. Sanitar qovşağımız da yenə yeri metladı istifa olan təchiz olur. Bu yataq otağımız, yataq otağımızdan balkonumuz var. Əziz müştərilərimiz, bina 16 mərtəbəlidir, mənzil isə 6-cı mərtəbəsində yerləşir. Ümumi sahəsi 55 kvadrat metr, 2 otaqlı. Mən balkonumuzu da göstərib, qaz sərvətizi də hamısını göstərəcəm. Binamızda Araz Market yerləşir. Əziz müştərilərimiz, yeraltı dayanacağı var. Dayanacaqdan gəlib maşınınızı saxladınız, elə liftlə də qalxırsınız mənzilə. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə bilərsiniz. Sağ olun.